Caspian International Hospital'dan davetli estetik ve plastik cerrah Svetlana İbadullayeva liposaksiya ve lipofilling hakkında danışacak. Bu ameliyatlara gösteriş ve elde olunan uğurlu neticeler. Bütün bunlar hakkında sağlam yaşamakta. İnvaziv kardiyolog Rasim Meheramov'un təqdimatında həftə içi 5 gün ictimai kanalda. Bəli, artıq mütəxəssisimiz, həmkarım studiyamızda yerləşibdir və bugün biz anonsdan da izləmiş olduğunuz bu arada liposaksiya, lipofilling dediyimiz bu prosedurlardan danışacaq. Nədir, kimlərə tətbiq olunur, hansı yaşda tətbiq olunur, faydası nədir bu arada? Bununla kifayətlənirmi? Mütləq, bax, hər dəfə çox vacib suallar var. Artıq çəkili insanlardan hər kəsə mi aiddir bu məsələ? Həkim dietoloqa getmək istəyənlər var, plastik estetik cərraha müraciət etmək istəyənlər var və yaxud da bariatrik cərraha müraciət etmək istəyənlər var. Bu tibbi göstərişlər əsasıdır. Bugün biz məhz liposaksiya dediyimiz və lipofilling dediyimiz o prosedurlara hansı göstərişlər əsasında həyata keçirilir, bunlardan danışacaq. Artıq ekranlarınızda görürsünüz həmkarımı. Caspian International Hospital'dan təşrif buyurmuş estetik plastik cərrah Svetlana xanım İbadullayeva bugün studiyamızın qonağıdır. Xoş gəlmişsiniz. Çox sağ olun. İlk öncə hamıyı salamlayıram və bura dəvət etdiyiniz üçün minnətdaram. Biz təşəkkür edirik, dəvətimizi qəbul edib iştirak edirsiniz. Bugün biz dedik ki, liposaksiyadan danışacaq, amma gəlin öncə öyrənək nədir? İlk öncə demək istəyirəm ki, liposaksiya arıqlamaq üçün deyil. Liposaksiya bədən şəkilləndirmək üçündür. Bəzi yerlərdə, problem yerlərdən pi almaq və başqa bir yerlərə fat grafting, pi köçürtmədir. Yəni ki, arıqlama ilə liposaksiya eyni qoymaq mümkün deyil. Yəni ki, bu tam fərqli bir şeylərdir. Liposaksiya nə edir? Liposaksiya bədən quruluşu dəyişilir. Paltar geyindikcə qadınlar fərqli olurlar. Yəni ki, o çox gözəl bir şeydir. Amma mənim işimdə pi lazım olan bir şeydir. Mənə pi lazımdır. Yəni ki, nə qədər çox pi olsa, o qədər mənim üçün yaxşıdır ki, mən nəticə olaraq daha gözəl verəcəm. Yəni ki, bədən şəkilləndirmək üçün. Amma xəstələr var ki, arıqlayırlar, ondan sonra gəlir mənim yanıma. Artıq mən onlara liposaksiya edə bilmərəm. Yəni ki, onlar üçün artıq abdominoplastika təklif olunur. İndi liposaksiya nədir? Liposaksiya dəri altı pilləri götürməkdir. Yəni ki, sovrulmaqdır. Rolik gətirmişdim, rolikdə görsənir. Yəni ki, liposaksiya həm narkozsuz olur, yəni ki, yerli keytmə altında əməliyyat 3 saat icra olunur. 3 saat ərzində də biz rahat xəstələrlə söhbət edirik, danışırıq və mən öz işimi görürəm o zamanda. 3 saat ərzində 4... Hal-hazırda monitorda görürük biz o proseduru. Operatorumuzda yaxından göstərə bilir. Yəni ki, bu səslədir əslində. Səsi var. Buyurun, buyurun. Siz şərh edin, biz görüntüləri izləyəcəyik buradan. Bəli. Liposaksiya olan zamanı biz görürsünüz, bütün əməliyyatı həstərindən danışırıq və əməliyyat bitəndən sonra biz 9 litrə qədər pi almağı şansımız var. Hətta pasiyent əli ilə də əla işarəsini göstərir. Yəni ki, onu elədik ki, epidural anestesiyada icra olunub. Ancaq yerli keytmə. Yax kütləsi əgər qarın boşluğundan, məsələn, bax bu görüntüdə alınırsa, ondan sonra bir dəri sallanması olur mu? İlk öncə mən xəstələrə müayinə edən zamanı testləri edirəm. Yəni ki, mən ilk öncə onu bilirəm. Əgər dəri elastikdirsə, bərkdirsə, deməli, tam yapışacaq dəri. Çünki lipomatik elə bir cihazdır ki, yüksək vibrasiyon olan bir cihazdır. O vibrasiya edən zamanı kolagen əmələ gəlir və dəri qəşəng, yəni ki, düz yapışır. Amma ilk öncə rastyaşqalar, stri, yəni ki, dəridə cırıqlar varsa, o dəri yapışmır. Yəni ki, xəstələr ilk öncə danışıram ki, etap olaraq liposaksiya edirik, popa şəkilləndirmək edirik, ikinci əməliyyat kimi abdominoplastik mütləq, çünki artıq dəri sağlama qalacaq. Təkrar sonradan ikinci il əməliyyata ehtiyac olurmu, yoxsa bir dəfə ilə artıq bu bədən şəkilləndirmək, yəni hansı müddət davam edir? Əslində, bir il yarım, iki il ərzində fibroz əmələ gəldiyi üçün təkrar pi yığılmır həmən nahiyyələrdə. Ona görə həstələr gəlmirlər. Amma iki ildən sonra artıq fibroz yumuşalır, dəri boşalır və bəzi həstələr gəlirlər ki, abdominoplastika lazım olur. Yəqin toxuma
gənclik də burada önəmlidir. Yaş faktoru, yəni. Yaş faktoru var, amma mən fikirləşirəm ki, ən vacib faktoru genetik. Əgər çünki yaşlı xanımlar da müraciət edirlər və onlara çox gözəl nəticə alınır. Amma cavanlar var ki, çox yəni ki, elastik olmayan bir dərilər çox nəticə elə olmur. Bir çox insanlar var ki, onlar genetik olaraq konstitusional tipləri atasına bənziyib, anasına bənziyib, fərqlidir. Yəni, onların bədən konturları standartdan çox-çox uzaqdır. Üzdə ola bilər, kənədə ola bilər. Liposaksiya hansı nahiyyələrə aparılır? Əslində, liposaksiya qol, kürək, qarın, yan, butlar üçün istifadə oluna bilər. O problem deyil nahiyyə olaraq. Əsas pi toxumları, yəni ki, bizə lazım olan, çox az qatı olan piləri, o nahiyyələri yəni ki, biz girmirik. Siz az öncə söylədiniz ki, arıqladıqdan sonra gələndə artıq ona ehtiyac. Əslində, arıqladıqdan sonra gəlmək bədən konturlarının, mən söylədiyim kimi, konstitusional tipi, məsələn, elə bir nahiyyələr ola bilər ki, bədəndə, qalın, məsələn, top. Kürək nahiyyəsində artıq bənziyib, genetik bir bənzərlik var, fenotip var və oradakı yağın əriməsi üçün üzün tamamən yox olması lazımdır bu dərəcədə. Belə olan hallarda mütləq, mən düşünürəm ki, liposaksiya burada əvəz edilməzdir. Amma bariatrik əməliyyatlardan sonra bizə müraciət edirlər, amma yenə də onlara hansı bir nahiyyələr siz demişkən var, estrogeni zonu, yəni ki, qarmon olan zonlar, oradan pi ərimir. Nə qədər arıqlasa da, 25 kilo atılardasa, yenə də bəzi nahiyyələrdə pi qalır. Onlar təkrar gəlir ki, liposaksiya olunmaq üçün. Əməliyyatdan sonra, bax, orada bir travmatik iz və yaxud da ki, əməliyyatdan sonra, bax, nələrə, orada dərini, bax, siz göstərirsiniz, boş dərini göstərir. Müddət sonra abdominoplastika mütləqdir bu həstədən. Aha. Hər pasiyentə aid deyil amma bu. Hər həstəyə aid deyil, bəli. Bu asılıdır, yağ kütləsinin nə qədər çox o nahiyyə, bir nahiyyədən alınır, ondan sonra dəri... Cırıqlardan asılıdır, dəridən asılıdır. O qədər olur ki, qəşəng, yəni ki, böyük bir qarınlardan gələn, amma nəticə olaraq çox super. Yəni ki, 9 litr pi aldıqsa, yenə də qarın düz olur. Çünki diastazı yoxdur, qarın boşluğu, diastaz açıq deyil, yəni ki, düzdür. Qarın düzdür, sadəcə pir var idi. Pir götürəndən sonra normal dəri yığışıb və nəticə olaraq gözəl olur. İlk birinci mərhələdə kombinə olunmuş bir əməliyyat icra edirsinizmi? Yəni, bütün bədəndəki nahiyyələri, yoxsa bunları mərhələri şəkildə yenə də individualdır, pasiyentdən asılıdır. Çünki elə pasiyent var ki, həcmdən asılıdır. Əgər kütlələr çoxdur, onları əlbəttə ki, bir dəfə götürmək mümkün deyil. Elə bir yəni, hüdud var ki, neçə litr maksimum yağın? Bəli, 9 litrdən çox yəni ki, götürmək risklidir. Ona görə həstələrindən öncə danışırıq bunu. Yanaşıq xəstəliklər, məsələn, şəkərli diabetdən əziyyət çəkirsə? Liposaksiya üçün olar etmək. İndiki dövrdə bütün konfransda iştirak edirik. Yəni ki, mən də oluram və orada indiki dövrdə çox deyirlər ki, liposaksiya şəkər diabetindən bir mübarizə kimidir. Yəni ki, pi almaqla bizim şəkərdə düşür. Yəni ki, bu praktik olaraq, statistik olaraq artıq yəni ki, dünya üzrə təsdiqlənmiş bir faktordur. Əgər, məsələn, siz söylədiniz ki, bariatrik cərrahi əməliyyatdan sonra müraciət olunur, bu hansı daha doğrudur? Bu mesajı vermək istəyirik buradan. Bariatrik əməliyyatdan sonra müraciətin məntiqini bəlkə də belə düşünürlər ki, mədə genişdir, böyükdür, kifayət qədər kilolu insandan söhbət gedir burada və qarın nahiyyəsində o yağların aldıqdan sonra o ölçüdə mədə yenə də o yağları geri gətirəcək. Bəlkə də mədədəki o ölçünü slip gastrektomiya olunur orada, bəli, əməliyyatın adı budur. Sonradan gəlib liposaksiya olunması doğrudurmu, yoxsa o yağların alınması sonradan hansısa bir tədbir görülməlidir? Əgər həstə ilk öncə gəldi qəbuluma və 100 kilodan artıqdır, yəni ki, mən şəxsi fikirlərim odur ki, liposaksiya etmək düzgün deyil. Çünki nə qədər mən ona liposaksiya edəcəm? Gərək qarın nahiyyə, kürək nahiyyə, qolar, ayaq mümkün deyil. Belə həstələri əlbəttə ki, biz göndəririk bariatrik cərrahlara. Onlar artıq əməliyyatdan sonra 6 ay stabil şəkildə olandan sonra təkrar gəlir yanıma ki, abdominoplastika olunur, məmə kişiltmə əməliyyatları olur, yəni ki, brahiyoplastika, qolar gərmə, ayaq gərmə, yəni ki, amma müddət sonra. Əgər həstə kilo olursa, liposaksiya etmək düzgün deyil.
liposakciya arıqlamaq üçün deyil. Biz istədiyin effekt alınmayacaq. Və əlbəttə sujetimizi gəlin izləyək. Kaspian International Hospital'da Svetlana xanımın iş şəraiti ilə tanış olaq. Bəli, söhbətimizi biz davam etdiririk və liposaksiya mövzusunu müzakirə edirdik. Yağ almadan söhbət gedir. Bu arada söylədik ki, yanaşmalar çox müxtəlifdir burada. Yəni, hər bir insan, mən anladığım qədərlə, özü qərar vermir ki, mən gedim, liposaksiya olunum. O zaman müraciət edir sizə, siz qərar verirsiniz ki, öncə liposaksiya olmalıdır, pəhrizmi saxlamalıdır, bariatrik cərrahama getməsi lazımdır. Kimi tövsiyələriniz olur, ondan sonra bu məsələyə yanaşıldı, deyil mi? Yox, elə xəstələr var ki, birdən gəlir ki, doktor, mən istəyirəm ki, bədən şəkilləndirmə. Yəni, indi bilirsiniz ki, dəbdədir, popo feeling, ona görə də xəstələr gələn kimi müraciət edirlər ki, mən onu istəyirəm. Amma o bir ümumi bir sözdür, bədən şəkillənmə adı altında liposaksiya da ola bilər, popo feeling də var, ola bilər, bəli, abdominoplastika da ola bilər və s. Bu arada, müraciət etmək qarşıdan bilirsiniz, indi bir çox bu işin özəlliyi ondan ibarətdir ki, artıq qış fəslinin son üçüncü ayını yaşayırıq və sonra günəşli fəslilər gəlir qarşıdan. Bu demək ki, geyimlər artıq incələcək və yazdan sonra çimərlik mövzumda özəlliklə insanlar, xüsusən də xanımlar, psixoloji həssas və zərif cinsin nümayəndələri müəyyən komplekslərə girməsinlər deyə İdeal konturlar deməsək də, ən azından bəzi qüsurlar var ki, onlardan qurtarmaq istəyirlər canlarını və o zaman da sizlərə müraciət indidən etmələri daha normaldır. Bu arada sizə müraciət olundu və siz proseduranı həyata keçirdiniz. 3 saat dediniz ki, əməliyyat davam edir və əməliyyatdan sonra pasiyentlərin nələri bilməlidirlər, hansı tövsiyələriniz var, konfortlu həyat tərzindən nə zaman qovuşurlar? Siz çox gözəl qeyd elədiniz ki, indi ən gözəl vaxtı. Çünki indi həm hava soyuqdur, bildiyimiz qədər, o qədər də ödəm olmur, görmələr o qədər olmur. Əməliyyat necə olur? Əməliyyat 3 saat icra olunur. Əməliyyatdan sonra həstə bir gecə qalır klinikada. Ondan sonra 3 gün gəlir sarğılara. Sarğıları bitəndən sonra, bir həftədən sonra təkrar gəlir müayinə. Müayinə gəldikcə, mən artıq həstəni görürəm. Mən bilirəm ki, hansı nəhiyyə nə lazım, nə edim, necə kömək edək ki, görmələr tez keçsin, ödəm keçsin. Bütün həstələrə əməliyyatdan sonra biz masaj məsləhət görürük, mütləq linfodrenaj bizdə olmalıdır. Həstələrdən tək, yenə də həstədən asılıdır. Çünki bəzi həstəliklər var ki, onlar hər cür masaj olmaz. El masaj olur, kavitasiya olur, LPG, velaşib, indi o qədər fərqli-fərqli masajlar var ki, biz artıq həstə uyğun bir masaj təklif edirik və 2 həftə ərzində masaj olunur. Sonra yenə də 2 həftədən təkrar həstə gəlir mənim qəbuluna, artıq gözəl bir nəticələrlə çox razı bir həstə gəlir. Amma yenə də bu hələ tam nəticə deyil. 2 aydan sonra həstə başlayır vermək kilodan, çəkidən. Yəni ki, əməliyyatdan sonra həstədən mən 7 kilo aldımsa, o demək deyil ki, 2 gündən sonra yeni çəkidə 7 kilo azalacaq. Yox,
Çünki pi əvəzinə ödəm yığılır. İndi bizə nə lazımdır ki, linfodrenaj olsun, çoxlu hərəkət etmək, çoxlu maya qəbul etmək ki, o maya bədəndən getsin. 2 aydan sonra kilo artıq atmaya biz başlayırıq. 6 aya qədər. Yəni ki, biz əgər həstə 6 aydan sonra gəlir, artıq bu nəticədir. Yəni ki, biz artıq həstəni bəyənirik və həstə artıq xoşbəxt olur ki, artıq istədiyim bədənə sahib oldu. Və burada ən çox verilən suallar budur. İstər-istəməz bunu səsləndirmək lazımdır. Çünki tamaşaçıları bu maraqlandırır. Statistikada da bax, bu problemə görə daha çox ayaq saxlayan bir çox pasiyent var. Pi emboliyası. Nə etmək lazımdır ki, bu olmasın? İlk öncə biz analizləri götürürük hissələrdən. O çox vacibdir. Çünki ən azı riskləri biz bilirik. Qan laxtalamadan biz bilirik ki, yəni ki, bu həstəni götürmək məsələsi deyil. Riskləri də risklərlə həstələri götürmək də düzgün bir şey deyil. Yəni hansı pasiyentlər riskli hesab olunur? Riskli həstələr bizdə yenə də qan laxtalamadan, hemoqlobin az olan həstələrdən, isapustvışı zıbılvani, yəni ki, böyrək çatışmamazlıq bir olan həstələri götürmürük. Yəni ki, yenə də hamilə zamanı həstələri götürmək olmaz. Onkoloji həstələr olur bizdə. Yenə də məsləhət görmürəm, çünki liposaksiya o da pi almadır. Pi almadır bizdə var stvalavi kletka, kök hüceyrələr. Kök hüceyrələri yenə də bədəndən götürəndən sonra həstələr zəifləyir. Yəni ki, immunitet düşür. İmmunitet düşməyə də o onkoloji olan həstələrə yaxşı bir şey deyil. Ona görə onları biz götürmürük. Şəkər xəstəlikləri. Şəkər xəstəliklərdə lipasasiya etmək olar. Yəni ki, normal da sağalırlar, gözəl nəticə olur. Amma lipofilling olanda, yəni ki, artıq problem yarada bilər, düzdür. Ona görə onları ilk başdan məsləhət görmürük ki, lipofilling olunsun. Lipofilling nədir? Pi dolğu. Dolğu. Bir yerdən pi biz alırıq, başqa bir nahiyə vururuq. Yətərəfə vurulmasın. Bu arada kök hüceyrənin hal-hazırda ölkəmizə tətbiqi, o yağ toxumalarının alınması, laboratoriya verilməsi, bəli, hazırlanması, təkrar orqanizmə geri qayıtmasıdır. Bəli. Bu icra olunur o zaman. Bəli. O pilər daha qəşəng qalır. Yəni ki, biz poloplastik edən zamanı biz lazımdır o pidən. Onu edirik, bəli. Təkrar əməliyyatdan bir neçə ay sonra, bir neçə müddət sonra, artıq onu müddətini mən dəqiq söyləməyim də doğru çıxmaz, yaşa bağlıdır və həyat tərzinə bağlıdır insanların. Təkrar orada remodeling əməliyyatdan sonraki alınan o gözəl nəticənin tərsinə, belə deyək də, sallanmalar, deformasiyalar, təkrar kilo almalar kimi hallar baş verə bilərmi? Əlbəttə ki, doktor öz işini edir. Mən istədiyim, mən gördüyüm şeyi edəcəm. Amma davamı həstədən asılıdır. Düzgün qidalama, sport, aktiv olmağı, vaxtında maya qəbul etməyi. Mən indi praktikada olaraq artıq həstələrdə görürüm ki, bizim insanlar su içmirlər. Gün ərzində 2 stakan su içirlər. Amma bizim bütün bədən 80% sudan ibarətdir. Yəni ki, ona görə biz məcburuq ki, bütün həstələrlə hər şey başa salmaq, danışmaq. Onun üçün də artıq mənim komandamda dietoloq var. O həstələrlə danışır və necə qəbul etmək lazımdır, hansı yeməklərdən istifadə etmək lazımdır, o məşğuldur bunlarla. Əslində, bu çox gözəl bir fikirdir. Mən düşünürəm ki, dietoloqsuz natamam olardı o mərkəz. Həqiqətən, hər şey qidadan başlayır. Axı, bu hər bir insan zamanında belə olmuyor, daha fərqli olub və hormonal balanslar pozulması nəticə itibarilə burada qalxına bənzər vəzin hipofunksiyası məsələsi var. Bu çox nüanslar var, bilirsiniz. Qidalanma ilə bağlı olaraq, yanaşı xəstəliklərlə bağlı olaraq, sadəcə mən 100 gün önündə durdum, bir şəkil çəkdim, sonra baxdım başqa bir şəkildə, başqa bir incə bir xanım var, istəyirəm mən ona bənzəyim və yəqin var mı elə bir şəkil gətirirsə göstərilir, mən bax bu insana bənzəmək istəyirəm deyən adamlar var. Burada nə irq nəzərə alınır, nə coğrafiya, nə mühit yaşadığı, nə qidalanma, nə yanaşı faktorlar. Bu şəkildə yanaşırsınız, amma əlbəttə dietoloqun orada olması, estetik plastik cərrahın bərabər orada yanaşması bu ərtərəfli bir müayinədən söhbət verir ki, bu çox önəmlidir deyə düşünürəm. Mastopeksiya ilə bağlı bizə suallar gəlir bu arada. Məmə dikləşdirmə əməliyyatı edirsinizmi? Bəli, edirəm.
burada yaş faktoru önemlidir mi? Nelere dikkat vermek lazımdır ve diğer tamaşaçımızın sualı süd vəzi qorunub saxlana bilər mi? Qorunub saxlanır. Hə, yəni süd vəzi çıxarılır mı, yoxsa süd vəzi qala bilər? Əlbəttə ki, qala bilər. Yəni bundan sonra hamilə qalıb laktasiya periodunu yaşaya bilər. Yaşaya bilər, amma təkrar deformasiya artıq həkimlik deyil. Çünki deformasiya olacaq. Hamilə zamanı prolaktin dəyişiklik ölçü, estrogen qalxır. Yəni ki, süd vəzi təkrar inkişaf gəlir, süd vəzi işlədikcə yenə də dəyişiklik görünüş olaraq olacaq. Ona görə məsləhət görürəm ki, tam doğuşlardan qutarandan sonra əməliyyat etmək. Süd vəzi yenidə qorunub saxlanır. Bəli, bəli, qalır. Hansı bir kəst? Tam yox, amma saxlanılır. Bir hissəsi saxlanılır. Hissəsi, və kəsik əlbəttə orada yenidə sual verildi. Kəsik hardan açılır? Kəsik böyük olur. Məmə ucundan düz məmə altı. Yakırın epaçaşka. Yəni ki, kəsik olaraq bilinir. Bu arada bir tamaşaçımız çox maraqlıdır. Tamaşaçılarımız həkimin verə biləcəyi cavabı suala çevirirlər. Çox maraqlı sualdır. Qoltuq altından kəsik açılır mı deyə belə bir sual verilibdir. Qol aldığı məmə protezi qoyan zamanı əlbəttə ki, açıla bilər. Amma nə üçün soruşulur onu? Yəni, sanki gizli olduğu üçün görünmür o kəsiklərdən. Olar. Protezi qoymaq olar. Məmə protezi qol aldığından girmə olar qoymaq. Silikonlardan söhbət gedir burada. Amma sizin az öncə bəhs etdiyiniz silikonlar mı deyil? Yox, mastopeksiyadan yox. Orada olmur kəsik. Gözəl. Bu arada təkrar söyləyirəm. Svetlana xanımın qəbuluna yazılmaq üçün Caspian International Hospital-a müraciət etmək lazımdır. Yaş faktoru önəmli deyil, deyildi. Amma yanaşı risk faktorları önəmlidir, dedik. Burada çox önəmlidir. Səbəb çox önəmlidir. Yəni, hansı səbəbdən deformasiyalar var? Genetik faktordur, qidalanmaya bağlıdırsa, orada dietoloqun fəaliyyətindən bəhs etdik ki, dietoloq da mütləq orada prosesdən əvvəl və sonra, deyilmi, hər ikisində, həm əvvəl, həm sonra burada diyet mütləq pəhriz olmalıdır. Əslində, mən pəhriz kəlməsini çox sevmirəm, doktor, çünki pəhriz sözünün bir başlanğıcı, bir sonu var. Sağlam qidalama desək bunun adına, bir insanda ömür boyu davam etməsi lazımdır bu. Çünki qeyri-sağlam qidalananda onsuz da biz nə gözləyirik? Hər şey olacaq. Bədənimizi normal şəkilləndirdik, getdi şəkər xəstəsi olduq. Sonra da ağırlaşmayı da yenə də klinikaya qayıtdıq. Bunlar olmasın. Son proqramın yekunda istəyərdim bütün tamaşaçılarımıza sizin məsləhətlərinizi, tövsiyələrinizi eşidək. Mən fikirləşirəm ki, bütün qadın gözəl olmaq layiqdir və mütləq özünə baxmaq lazımdır. O demək deyil ki, yəni ki, ancaq mənə müraciət etsinlər, yox. Mən fikirləşirəm ki, bacarana qədər düzgün qidalamaqla, sport etdikcə, çoxlu hərəkət etdikcə özünə baxmaq. Yəni ki, qadın xoşbəxt olmalıdır və gözəl olmalıdır. Bəli, çirkin xanım yoxdur, baxımsız xanım var. Baxımsız olmasın. Kişilər də müraciət edə bilərmi, yoxsa bu sadəcə xanımlara aid idi? Xanımlara aid idi, mən ancaq xanımlarla işləyirəm. Yəni ki, ona görə. Bu arada bunu da söyləmiş olduq burada, əziz həmcinslərim, Svetlana xanımın qəbuluna tələsmirsiniz. Ancaq xanımlar, əziz xanımlar, baxımsız olmayın, dedi Svetlana xanım. Yəni, baxımsız xanım özünə dəyər verməyən deməyim, öz dəyərini bilməyəndir, deyim. Öz dəyərini bilməyəndir. Mütləq vacibdir ki, birinci sağlam olaq, ikinci, siz də yəqin mənimlə razılaşarsınız ki, xarici görünüşdəki deformasiyalar, dəyişikliklər bir xanım üçün eyni zamanda bir psixoloji bir faktordur. Bu, öz əminliyini, öz güvən dediyimiz bir psixoloji önəmli məqama təsir göstərir və özünə əmin, öz güvənli olmayan insan isə həyatında hər zaman uğursuzluqlara düşər olur, çünki qərarsız olur həyatında hər bir halda. Bax, bu da önəmlidir. Ayrıca, sadəcə estetik yöndən düşünməyin, bu işin, məsələn, şəkərli diabetə bağlı olaraq konferanslarda, elmi tədbirlərdə müalicəvi nöqtəyi nəzərə bir təkan verici faktor olduğunu da söyləmiş olur. Çünki o artıq yağlar, doymuş yağ turşularının bədəndən uzaqlaşması çox faydalıdır. Və bu arada D vitaminindən mən bəhs etdim. Qış fəslini hər zaman yaşayırıq. Günəş şüalarını, günəş vannasını qəbul edə bilmirik.
həm sizlərə tövsiyə olunur, həm də verilişimizdə iştirak edən bütün həmkarlarımıza Depavit D3 D vitamini qidə əlavəsi olaraq təqdim olunur. Təşəkkür edirəm sizə bir daha. Və Depavit D3 dedikdə mütləq bax bu qutuları mən yaxınlaşıram, proqramın əvvəlində də sonunda da qida əlavəsi olduğunu vurğulayıram. Dərman preparatı deyil. Mütləq olaraq siz bu həkim tövsiyəsinə əsaslanaraq, yəni qanda D vitamini səviyyəsini yoxlayıb, sonra reseptsiz şəkildə belə gəlib əldə edə bilərsiniz. Bugünlük bu qədər. Təşəkkür edirəm sizə. Diqqətinizə görə və gəlin sağlamlığınıza biganə qalmayaq. Gəlin özümüzü sevək, özümüzə dəyər verək. Çünki hər dəqiqənin, hər anın öz hökmü var. Aldığımız bir nəfəsin belə hökmünü verə bilmiriksə, gəlin bunu ciddi-ciddi düşünək. Hələlik.